Mədəniyyət Nazirinin səlahiyyəti ona həvalə edildi. Prezident İlham Əliyev Anar Qabiloğlu Kərimovun Azərbaycan Respublikasının UNESCO yanında daim nümayəndəsi vəzifəsindən geri çağırılması haqqında sərəncam verib. Dövlət başçısının imzaladığı digər sərəncamə əsasən Anar Kərimov Mədəniyyət Nazirinin birinci müavini təyin edilib. Prezidentin daha sonra imzaladığı sənədə əsasən Mədəniyyət Nazirinin vəzifələrini müvəqqəti icra etmək səlahiyyəti də Anar Qabiloğlu Kərimova həvalə edilib.